ki biz onu düzgün qarşılayaq. Ona görə bir adam desə bugün pis gündür, hədislərdə var qiyamətdə gün şikayət eləyəcəyindən. Bugünüm deyir pis gündür. Heç vaxt günə pis demeyin, havaya pis demeyin, pis hava demeyin. Hər şey sənin yanaşmalarınla gözəl olur, sənin yanaşmalarınla mənfi olur. Və biz ki bu qədər həyatda əziyyət çəkirik, hadisələrə görə deyil o, bizim naşükürlüyümüzə görədir. Bizim hadisələri düzgün dəyərləndirməməmizə görədir. Nə vaxt bir adam gördün ki, əziyyət çəkir, çətinlik yoxa əziyyət, çətinlik qaçılmazdır, əziyyət çəkir. Ona deyən ki, nə olub sənə ki, naşükürsən? Yəni, şükür xüsusiyyəti zəifləyib ki, sən qaşqabağlısan, acısan. Ged yoxla özü, qanlı yoxla da, ruhun da belə deyilməz azı mənə də qanı varsa, qanda şükürün miqdarı azalıb. Şükürün miqdarı azalanda insanın həyatı acı keçir. Elə ki, gördün həyatın çox acıdır, baxış bucağı dərhal dəyiş, yervi dəyiş ki, başqa yerdən baxasan. Elə dəyiş ki, təşəkkür eləyə biləsən. Onda hər şey dəyişəcək. Biri sənə badalaq vurur, biri sənə qarşı hansısa bir səhv addım atır, səni nədənsə məhrum eləyir. Deyəcəksən ki, ilahi, təşəkkür edirəm sənə, sən istədin lütf eləyəsən, mənə ziyanlı şeydən məhrum eləyəsən. Çox şükür sənə, təşəkkür edirəm. İndi ortada bu adam cəhənnəmə gedəcək, o heç. O badalaq quran məsuliyyətdən azad deyil, onun özünün hesab kitabı Allahla var, o heç. Amma mən bu neymətdən ki, bu məni məhrum elədi, mən axı pərdənin arxasında səni görürəm ilahi, yəqin bu mənim zərərimə idi. Mənə lazım deyildi və bu mənə gəlib çatmadı. Qan qaralmır, narahat olmursan, məyus olmursan. Mən sənə şükür edirəm, bu məhrumiyyətə görə hələ sənə borcluyam da. Heç belə bir hal yaşamışsınız ki, Allah bir şey verməyə sizə, deyəsiniz ki, mən sənə borcluyam buna görə. Harada deyil adam. Ona görə Allah deyir ki, az da şükür eləyənlər azdır. Nəinki narahat olmayasan, hesab eləyəsən ki, bu mənə çatmadısa minnətdarlıq düşür Allaha. Deməli, bu zərərli şey. Mən bilirəm ki, indi bu adam mənə badalaq qurdu, o adam mənə mani oldu. Mən bir şey bilirəm ki, hər şey sənin əlindədir. Yaxşı, bunları bildiyibə sən mənə bunu yetirmədinsə, deməli, mənə nəsə lazım deyildi. Çox sağ ol, minnətdaram. Şad olursan ki, sənə bunu yetirmədi. Baxış bucağına baxın həyat. Şad olursan, sevinirsən. Sən Allah birini cəhənnəmə də göndərmək bahasından məni bundan məhrum elədin ki, bu ziyan mənə gəlib çatmasın. Bu zərər mənə gəlib çatmasın. Belə olsun, itirdiyindən daha çoxunu əldə eləyəcəksən. Çox şeylər əldə eləyəcəksən. Bütün aləmin rəngi dəyişəcək sən üçün. Tamam, başqa rəng alacaq. Mən bunu danışa-danışa da bilirəm ki, yenə də bizdə bu xüsusiyyət yaranmayacaq bir xütbə ilə. Bu xütbələr kömək eləyir ki, adam geçsin, bir dəfə danışın, doğrudan düzəldi. Fikir verərsiniz özünüzə, görəcəksiniz ki, yenə də çətin olacaq bu xüsusiyyətə sahiblənmək. Halbuki çətin olmamalıdır, biraz üzərində dayanmaq lazımdır. Bayaq dediyim kimi, şükür elə bir neymətdir ki, ahirətdə ki, nələr verəcək Allah özü bilir. Ən mükafatı tez gələn xüsusiyyətdir. Şükür eləyən kimi şadlığı gəlir. Başqa şey də belə deyil. Şükür eləyən kimi dərhal mükafatı nağd verilir adama. Şükür elə bir xüsusiyyətdir ki, onun olmamağı bütün narahatlıqların əsasıdır. O yoxdursa insanda, insanın həyatında heç nə yoxdur. Heç nə yoxdur. Xaricdən insanı heç nə xoşbəxt eləmir. İnsanın daxilində olan bu haldır insanı xoşbəxt eləyən, bu yanaşmadır. Kim günah eləsə, günah. Günah eləyənə dinən özü və dedən ki, nə oldu, şükür xüsusiyyətini zəiflədi. Şükürlə günahın nə əlaqəsi, deyim sizə nə əlaqəsi. Bir adam günah eləyirsə, bil ki, şükür eləyən bəndə deyil. Niyə görə, nə əlaqəsi var? Çünki şükür eləyən adamın həyatı o qədər şirin olur ki, onu şirinləşdirməyə ehtiyac olmur.
Başa düşdünüz nə deyirəm? Şükür eləyən insanın həyatı kifayət qədər şirindir. Da ehtiyac yoxdur ki, getsin günahla onu şirinləşdirsin. Şirinliyi öz həddindədir. Bir adamın həyatının şirinliyi dadı olsaydı o günah eləməzdi. Bütün günahlar ləzzət axtarışıdır. Bütün günahlar. Şükür ləzzətlə o qədər doldurur içivi ki, sən əlavə gedib ləzzət sorağına çıxmırsan. Ki gedəsən günah axtarasan ki, gedim nəsə eləyim həyatım azıdır. Gedim şirinləşdirim həyatımı. Görmüşsünüz bir adam ki, desin ki, gətir oradan pesok gətir, qənd gətir, balın üstünə atın. Gülməlidir də bu. Bala pesok qatan adam var? Yoxdur. Bəli, yoxdur elə bir adam. Bala heç kəs pesok atmır, heç kəs şirini atmır, heç kəs qənd atmır. Bal zaten şirindir. Aleyhisselam belə buyurur. Buyurur ki, mənə Allah subhanahu an şeyin illa və əğna an. Buyurur ki, Allah insana nəyisə haram buyurubsa, mütləq ondan ehtiyacsız eləyib. Sənin ehtiyacın olan bir şey Allah sənə qadağan etməyib. Nəyisə deyir, olmaz deməli, sən buna ehtiyacın yoxdur. Səndə ehtiyac yaranıbsa, buna deməli nəsə içində düz deyil. Acı çayın içinə deyərlər, gətir şirin eləyə, acı da içmək olmur. Acı kofenin içinə görsən adam var ki, o acı-acı içir, adam da var ki, deyir ki, gətir ona biraz pesok qataq ki, şirin olsun. Həyat da belədir. Həyat şükürsüz acı olur ki, günah şəkəri ilə onu şirinləşdirmək istəyirsən. Şükürsüz acı olur. Ona görə bilsən ki, bir adam görsən günah eləyir ki, bil ki, bunda bunun malik olmadığı əsas xüsusiyyət şükürdür. Bu naşükürdür ki, ləzzət axtarır və ləzzət axtarmağı aparıb bunu günaha salıb. İnsanın şükür eləməməyi ən böyük günahıdır. Bunu bir sardan çıxartdım, mən Quran ayəsindən. Möcüzə ayədir bu. Allah Quranda buyurur ki, həl nücazi illəl kəfur, deyir, biz naşükürdən başqasını cəzalandıracaq mı? Yəni, bizim cəzalandırdıqlarımızın hamısı naşükürlərdir. Deyir, biz ümumiyyətlə, təsəvvür eləyin, sözə baxın, biz ümumiyyətlə naşükürlükdən başqa bir şeyə cəza veririkmi? Deyir, necə yəni, sən yalana da cəza verirsən, qeybətə, deyir, hamısı bir xüsusiyyətdən gəlir. Bu naşükürdür ki, bunları eləyir. Bu naşükürlüyün təzahürləridir. Naşükürlüyünün müxtəlif təzahürləridir. Bizim cəzamız onun naşükürlüyünə görədir. Naşükürlüydür ki, gedir filan-filan günahları eləyir. Ona görə deyir, bizim cəzamız ancaq naşükürlüyə görədir. Heç indiyəcəm, bu qədər bu şeyə diqqət eləmişdiniz. Görün, nə deyir Allah Quranda? Deyir, biz naşükürdən başqasını cəzalandırarıq mı? Yəni, nəyə cəza varsa, qaynağı naşükürlüydür. Bütün günahların. Şükür varsa insan pozitivdir, müsbətdir. Adamlar pozitiv olmaq üçün bir nə qədər pul xərcləyir, treninglərə gedir, nə qədər cibindən pul xərcləyirlər. Dünyada bu saat çox önəmli olub, bu məsələ. Hamıda müxtəlif xəstəliklər, əsəb xəstəliklər, hamısı naşükürlükdəndir. Naşükürlük bu məişət mənasında demir. Şükür elə hər gün o mənada deyil. Bu naşükürlük bir konsepsiyadır, bir təməldir. Bir həyat tərzidir. Allah Quranda havaya heç nə tələb eləmədən deyir ki, pozitiv olmağın konsepsiyasını sizə təqdim edirəm. Şükürsüz var ya, adamlar sevinir. O adamlar cılız adamlardır. Allahsız adam şad yaşayırsa, deməli, aza qane, cılız insandır. Görürsünüz, hər pozitiv adam müsbət adam deyil. Qoyunlar da pozitivdir. Qoyunu aparsan kəsməyə pozitivdir. Qoyunu görsəm ki, gülür adamın üzünə. Elə bilsən, gülür, şaddır qoyun. O qoyun pozitivliyi lazım deyil insana. İnsanın pozitivliyinin bir konsepsiyası təməli olmalıdır. O pozitivliyi ki, şükürsüz insan gedir ona çatır, onun üçün Peyğəmbər gəlməyib.